Mən Şəfiqə, Bagir brendinin təsisçisi və dizayneriyəm. Mən Nailə, Dadas brendinin təsisçisi və dizayneriyəm. Niyə Dadasdır? Çox adam Dadaş oxuyur, Dadas oxuyur, Dadas oxuyur. Yəni orada bir çox məsələlər var ki, niyə brendin adı belə gəldi çıxdı. Səbəblərdən biri də soyadımdır, Dadaşovayam. Ancaq orada sonda ş yox, s hərfidir. Brendim əslində ofitsialən 2019-cu ildən fəaliyyət göstərir. Bu akademiyanı, rəssam akademiyasını bitirdiyim ildir. İlk kolleksiyam elə mənim diplom işim idi. Diplom işim məsələn sırf milli geyimlərin stilizasiyası idi. Ancaq sonra reska birinci kolleksiyamda hip-hop getdi məndə və qrafitilər, reperlər itd. Belə yəni yazılı bir şeylər elədim. Sonra yenə keçdim aziatski motivlərə. Ona görə insanlarda biraz belə dissonans yarandı ki, ümumiyyətlə bu brend nə demək istəyir? Özüm də başa düşmürdüm ki, yəni okey, sən bunu edirsən, ancaq nə demək istəyirsən? Başa düşdüm ki, öz köklərimizdən nə isə götürəndə daha unik alınır bir şeylər. Yəni bizim ilham mənbələrimiz fərqli ola bilər, ancaq sonda gəlib yenə bu bir şeyin kökü olmalıdır. Yəni sən harda yaşayırsan, harda böyümüsən, nədən bəhrələnirsənsə, ona qayıtmalısan. Oradan mövzu söhbət təkcə, yəni sən okey, mən geyim eləyirəmsə mütləq milli geyimlə ilhamlanmalıyam deyil. Yəni çalışırıq ki, həmişə öz dəstək xəttimizi qoruyaq ki, eyni xətmə gedək, eyni stildə bizdə aksesuar işdir və eyni stildə yəni aksesuarlar hazırlayaq. Bu ümumiyyətlə yəni brendin imzasına görə olmalıdır ki, sən kənardan artıq nə iləsə tanınmalısan, stilinlə həmişə bunu göstərirsən, sən kənardan o stildə tanıyırlar ki, filan kəs kimdir və nəçidir, yəni bunu vurğulamaq istədiyin şeyləri göstərirsən. Brendin də həmçinin özünün bir imzası olmalıdır və özünün dəstək xətti olmalıdır ki, onu kənardan ayıra bilsinlər digərlərindən. Kənardan brendin əşyasının üzərində brendin logosu və yaxud da ki, hər hansı bir işarəsi olmadan da onu tanıyanda ki, bu filan brendin əşyasına oxşuyur və yaxud da filan brendin əşyasıdır. Bu artıq çox böyük bir uğurdur və həmin brendin imzasını artıq demək olar ki, hər kəs tanıyır. Bu artıq onun imzasıdır belə deyim. Məncə bizim eləyə biləcəyimiz maksimal bir şey, yəni söhbət sırf davamlılıqdan gedirsə, maksimum eləyə biləcəyimiz bir şey maksimal uzun ömürlü əşyalar hazırlamaqdır ki, yəni insanlar onu 2 gün geyinib sonra atmasın. Bu xətə bu yəni sənə bir 5 il, 10 il, yəni maksimum müddətdə sənə xidmət eləsin ki, sən onu yəni sразу zibil olmasın da. Yəni bu bir şey keyfiyyət məsələsidir orada. Yəni sən məndən bir sırğa alacaqsan və onu 2 gün taxıb sonra o xarab olacaq, sən məndən ikinci bir sırğanı alacaqsan. Bu da mənim o sırğadan 5 dənə yox, 10 dənə istehsal eləməyim anlamına gəlir. Keyfiyyətcə davamlı, həm də stil olaraq, yəni sən bunu uzun illər istifadə edə biləcəyin, qarderobunda istifadə edə saxlaya biləcəyin əşyaların olmağı bir brendin tərkibində onu çox uzun ömürlü eləyir. Mənim başa düşdüyüm davamlılıq odur ki, yəni sən 5 dənə tez xarab olan tişört almaqdansa, bir dənə daha uzun müddət geyinə biləcəyin bir tişört alırsan və bunu sən yuduqca bu daha gec xarab olur, formasını itirmir. Yəni sən bir şeyi təzə viddə daha çox geyinə bilirsən. O da yenə qiymətdə də öz sözünü deyir. Yəni bizdə ən böyük narazılıqlardan biri qiymət niyə belə bahadır? Niyə belə baha? Yerli brenddə ancaq niyə belə baha? Bu sualla gündə ən azı 5 dəfə qarşılaşıram. Axı sən bilmirsən yerli istehsal hansı etaplardan keçir. Bizdə yerli istehsal çox çətin prosesdir. Çünki birincisi yeni bir prosesdir. İstehsal təzədən özünü tapmağa başlayır. Tut bunu parçadan. Bizdə parça ölkədə istehsal olunmur. Ölkədə istehsal olunan parçalar ancaq uniformalar üçün maksimum və sair istehsal olunan çox ucuz parçalardır. Hansından ki, yəni mən məsələn brendimə əşya tikmərəm. Üstünə tikilmə prosesi gəldi. Yəni hələ əslində ideal dünyada
biz bunun üstünə bizim beynimizin məhsulu olan ideyamızın maliyyətini gəlməliyik. Çünki ideya havayı deyil, ideya maliyyəti olan bir şeydir. Çünki sən ideyanı sata bilərsən. Əşyalar vaxt baxımından gec ərsəyə gəlir. Çünki biz kütləvi istehsalla məşğul deyilik və fərdi istehsalda bu əşyaların hər biri günlər alır ki, bu əşyalar hazırlanır. Bəziləri qəlbə verilir, bəziləri ümumiyyətlə hər dəfə əldə hazırlanır. Yəni bunlar hamısı vaxt tələb edən bir şeylərdir və bu qədər, yəni ki, vaxta başa gələn əşyalar mass market qiymətləri ilə müqayisə olunanda təbii ki, baha çıxacaq, baha görünəcək. Bu mass market deyil, yəni mənim elədiyim pencəkdən bir səndə olacaq, bir də maksimum başqa bir insanda olacaq. Yəni bunun üçüncüsü yoxdur heç. Mənim çox vaxt əşyamın heç ikincisi olmur. Bir müddət ki, bu mollar, mass market brendləri falan bağlı oldu və onlayn sifarişlər də çox gecikirdi, mümkün olmurdu. İnsanlara elə bir növü hər yerdən zaqnat elədi bizə tərəf ki, yəni biraz öz içimizə tərəf yönəldik də, belə deyim. Və başladılar elə bil axtarmağa ki, hə, yerli nə var, bizdə nə var? Çünki gətirə bilmirik, başqa yerdən ala bilmirik. Bizə təbii ki, çox yaxşı təsir edir. Çünki insanlar əvvəl ön yarğılı idisə, fikirləşir, həmişə görürdüsə belə, almırdı. Çünki deyirdi ki, bizdə istehsal olunan nə olacaq? Yəni bu əslində hamımızda bir dövr olan bir şeydir. Yəni marketə gedirsən, üstünə Made in Azərbaycan yazılanı yox, İtalyanskisini alırsan ki, yəni bu yaxşı olar, İtalyanskidir. O demək deyil ki, yerli olan hər şey keyfiyyətsizdir, xaricdən gələn hər şey keyfiyyətlidir. Bu çox absurd bir fikirdir. Bunu çoxdan atmaq lazımdır. Azərbaycan daxilində çox yaxşı qiymətləndirə bilərəm. Lakin bundan sonrakı illər üçün artıq planlaşdırılır ki, xarici bazara çıxmaq, bu istiqamətdə işlər görmək, yəni artıq bir neçə ilə bu addımları atmalıyıq. Bunlar hazırlanmalıdır. Bu layihələr üzərində işləməliyik artıq.